Özü də prezidentliyə namizədliyini irəli sürənlərdən biri olan Hüseyn Dekan deyib ki, o ölkədə hərbiçilərin çevriləş edə bilməsi ehtimalı ilə bağlı cəmiyyətdə gəzən söz-söhbətlərdən nigarandır. Lakin bütün bunlara baxmayaraq İran'da çevriləş etmək mümkün deyil. Daha doğrusu, ölkədə şərait elə deyil ki, hərbiçilər başqalarını hakimiyyətdən kənarlaşdırıb özlərinin seçdiyi birisinin iş başına gətirsinlər. Hesab edirəm ki, İran'da yeni il ərəfəsində hərbiçilərin mütəşəkkil şəkildə nəsə edə bilməsinə, ölkənin militarizmə doğru sürükləyərək hərbi hakimiyyət bərqərar etməsinə imkan yoxdur. Bununla belə düşünürəm ki deyirik ki, hansısa bir hərçinin prezidentliyə namizədliyini irəli sürməsi də nigaranlığa səbəb olmamalıdır. Çünki onun bir vətəndaş olaraq buna haqqı çatır deyə İranın dini liderinin hərbi məsələlər üzrə müşaviri Hüseyn Dehqan bildirib. Xatırladaq ki, 2 gün öncə Sipahın Khatəmül-Ənbiya qərargahının fərmandə Hilsayid Məhəmməd tutduğu vəzifədən istifa verərək 1400-cü ildə ölkədə keçiriləcək prezident seçkiləri üçün namizədliyini irəli sürüb.